2016-cı ildə Türkiyənin dəstəyi ilə bir neçə strateji yüksəklik ala bildik və bu bizim qələbəmizin başlanğıcı oldu. Bu fikirləri Türkiyə Prezident Administrasiyasının Milli Kitabxanasında Azərbaycan Prezidenti İlham Əliyevə həsr olunmuş Vətən Müharibəsi Tarixi Şəxsiyyət Faktoru kitabının təqdimat mərasimində iştirak edən Azərbaycan Müdafiə Naziri Zakir Həsənov bildirib. Nazir deyib ki, 44 günlük Vətən Müharibəsində Türkiyə Respublikası, xalqı və silahlı qüvvələri Azərbaycanın yanında la bu mübarizənin səfərlə başa çatmasına səbəb olub. 2013-cü ildə prezident İlham Əliyev məni Müdafiə Naziri təyin edəndə bildirdi ki, bizim beynəlxalq hüquqa ümidimiz yoxdur. İkili standartlar var. Biz gərək torpaqlarımızı öz gücümüzlə azad edək və bir millət, iki dövlət prinsipindən çıxış edərək Türkiyə silahlı qüvvələrinin bilik və bacarığı dəstəyi ilə ordumuzu quraq. Başda hörmətli nazirimiz Xulusi Akar olmaqla Türkiyə ordusuna, xalqına və dövlətə öz minnətdarlığımı bildirirəm.